falan dostlarım. Bugün öyle bir sohbet stas geçirin yerde. Birinci sohbet stas bölümümüz çekip onu izleyip like atsa çok sevinirim. İkinci sohbet stas bölümümüz de gelir. Geçen bölümde birini uçtuk, birini uçtuk, birini uçtuk. Şimdi ise size 2500 ile göstereceğim dostlarım. Oy oy oy, yaradır 7. level düştü. Bakın burada biləcəyimi. Geçen defa da 7. level düşmüştü dostlarım. Benim bacım buradadır. Eğer ses çıksa, yani bağışlayın da uşağıdır. Yani bacının sesi çıksa, bacının sesi çıksa, yani ki günah mende deyil. Yani uşağıdır, oynuyor. Selam dostlar, canlar, ben de balacan yanındayım. Bəzi videolarda ya mən balacan yanında olmayacağım, nə balacan mənim yanında olacaq. Bəlkə olabilsin oy, oy, arada. Qoy vurdu mənə. Rəqibin topları Barcelona diye. Daşları bəli da Barcelona'dır. Görür rəqibi uda biləcəyimi, rəqib çox güclüdür. Birinci qolu artıq qapımızı görmüşük deyəcəydim ki, bir qoldu biz vurdu dostlarım. Baxıq da biləcəyimi. Uçsaq çox gözəl olar. Və qol! Dostlarım, jey. 2 dənə qol vurmuşam. Bəli, rəqibi düzülüşünü dəyişdi. Əlbəttə ki, dəyişməli idi, qoxdu və çəkindi biraz. Baxaq. Oyuna konsantre olacağım, çox danışa bilməyəcəm dostlarım, yəni mənə bağışlayarsınız. Dostlarım, bu oyunu da uçsaq, çox gözəl olar. Uçsaq da neyiniyək? Sizin üçün dəyər. Bəli, yenə də cahanlar gülür. Görəm uşağıdır da, neyini yey? Fətirdir. Bəli dostlar, oyun davam edir. Öndəyik, amma hər an qapımızda qol görə bilərik, ona görə ehtiyatlı olmalıyıq. Mənə dostlarım, görək nə inəyəcəyik və top qapıdadır mı yox? Oy, oy, oy. O təhlükəli an idi, təhlükəli vəziyyət idi. Bəli, rəqib bir şeylər yazır. Və indi qol şansımız var, dostlarım. Və qol! Uçduq dostlarım. Süper oyun oldu. Bəli dostlarım, hələ də oyunu davam etdiririk, çəkirik. Neçədən girim zahımlar? Özüm bilərsən. Hə, mindən zahdan gir də. Mindən girək. Dostlar da yorma yazsın ki, neçədən girək. Bəli. Yenə də Barcelona daşları. Bəli dostlar. Soccer Stars bölüm 1-ə də baxarsınız, PUBG Lite-lara da baxarsınız. 6 baxış gəlib, amma... Yəni ki, like da atın. Like da atın, yəni like yoxdur, heç like-lar çox düşüydü. Like heç gəlmir, dostlarım, like atın. Abunə olun, like atın. Mənim abunəm çox azdır, çox, həddindən artıq azdır. Abunə olun. Mənimkinə də, canına şükür ol. Görürəm ki, dacı. Bəli dostlar, hamımızın kanallarına abunə olun. Biz sizin üçün əziyyət çəkib video atırıq və bunun üçün də nə qədər çətinlik
Çəkili. Çətinlik çəkili. Bu videoyu hazırlamaq üçün bir sən necə çətinlik? Düzdür. Çətinliyi çox çəkirik, amma ki sizə də sizin üçün yəni videolar atmaq dəyər. Bu cür videolar atmaq dəyər, amma siz də like etsəz daha gözəl olar, daha yaxşı olar. Siz də like edin, xahiş edirəm. Və bol! 2-0. Dostlar, mən Minecraft seçirəm, yenə dediyim kimi. Və mən hansısa oyun istəyirsiniz də deyə bilərsiniz. Amma ki, yaddaşı çox olmasın, zəhmət olmasa. Deyərsiniz, mən çalışacağım ki, oyunu yükləyim. Və dostlar, indi oynayırıq. Rəqib güclüdür, rəqib zəif deyil. Və dostlar, oynayırıq indi. Hələ ki, və gol! Dostlar, mən oyuna baxmırdım. Bir dəqiqəli gedmişdim. 1-0-dan 3-0 oldu. Bəli dostlar, bu oyunun profesionalı mənim dostlar. Yenə də tərifləyib başladı özünə. Bəli dostlar, çox da oyunla bilgim yoxdur, amma yenə də oynayırıq da. Mənim atam da bu oyundan oynayır. Ona görə bu oyunu bilirəm də, az çox deyirəm. Atam bu oyunda 71-ci leveldir. O çoxdan da oynayır, 2 ildə oynayır. Mənim təzə yükləmişəm oyunu, sizə göstərmək üçün oyunu, sizə bildirmək üçün oyunu. Təzə yükləmişəm dostlarım. Və belədir, yəni oyun burada sonlandırırıq, sağ olun, salamat qalın. Yaxşı, siz üçün bir dənə də oyun çəkirəm. Neçədən girək? Neçədən girək? Deyək də, neçədən gir? 200-dən gir də. 200-dən? 200 yoxdur axı burada. Hə, 100-dən yoxdur. 100-dən? 100 az oldu, yerəmir. Amma girdik də day. Bəli dostlarım, sən saat gəlsə başlayın. Evdə biz təkiliş edirik ona görə. Ona görə dostlar. Və axırıncı oyunumuzdur dostlar. Və vurduq. Və biz çox belə oyunlardan dönmüşük. Yəni, keçən bölümdə kütördən girdiyimizi yadınıza salın. Baxmasınızsa əgər. Deyəcəkdim ki, uduzduq. Dostlar, burada yekunlaşdırıram. Video biraz qısa sürə bilər, amma ki, heç nə eləyə bilmirəm. Yekunlaşdırıram videonu. Sağ olun, salamat qalın dostlar. Sağ olun dostlar.